Hoş gördük. Azad Söz kanalına Azərbaycan prezident ailəsi ilə yaxın bir mənbədən maraqlı bir məlumat daxil olubdur. Ötən gün Mehrban Əliyeva haqqında çıxış etdim və onun İlham Əliyevlə Münxenə hansı səbəbdən səfər etməsini sual etdim və bu haqqı danışdıq. İlham Əliyevin həyat yoldaşı Mehrban Əliyeva ölkənin birinci vitse prezidentidir və sair vəzifələr daşıyır, amma ağzını açıb bir kəlmə danışmır. Çıxış etmir, öz vəzifələrini icra etmir, edə bilmir. Niyə? Çünki xəstədir, çünki bacarmır. Bəs Münhen şəhərinə dünyanın ən möhtəbər konfranslarından biri ildə bir dəfə keçirilən Münhen təhlükəsizlik konfransında iştirak etmək üçün niyə İlham Əliyevin yanına düşüb sülənərək Münxenə gedibdi. Sualımı cavablandıran məhz Azərbaycan prezidenti ailəsinə yaxın olan bir mənbə oldu. Yaxın oturun, xahiş edirəm bu videonu bəyənin, yayım paylaşın ki, daha çox insan izləsin. Məmmə bildirir ki, Mehrəban Əliyeva son zamanlar İlham Əliyevi xarici səfərlərdə tək buraxmır, buraxmaq istəmir. Niyə? Çünki İlham Əliyevin Xarici ölkələrdə səfərlər təşkil etdiyi zaman həmin ölkələrdə özünün ikinci qeyri-rəsmi həyat yoldaşı, Azalın rəhbəri Cahangir Rəsqərovun qızı Mila Əskərova ilə görüşməsidir. Bir neçə dəfə görüşübdür Mehrmanəliyeva bundan xəbər tutub və indi onunla görüşməsinin qarşını almaq üçün hər dəfəsində xarici səfərlər bir yerdə səfər edirlər. Amma xarici ölkələrdə konfranslarda heç bir iş görmür Mehriban Əliyeva. Mila Əskərova artıq 2020-ci ilin may ayında ikinci dəfə İlham Əliyevdən qız ovladı dünyaya gətiribdi. Birincisi, Əminə barəsində xəbərdarsınız. Leyla Əliyeva onu övladlığa götürdü. Əslində atasının övladını, qızını övladlığa götürmüşdü ki, ailədə yaşasın. İkinci övladı isə Londonda anası ilə Mila Əskərova ilə yaxşıyır və 3 yaşı var artıq onun. Məmmə bildirir ki, Mila Askerova Azərbaycana gələ bilmir və ya xudda gələrsə Mehman Əliyevanın nəzarətində olur və ya İlham Əliyevlə görüşməsi qeyri-mümkündür. Amma xarici ölkələrə İlham Əliyev səfər etdiyi zaman Mila Askerova onunla görüşə bilər. Çünki xarici ölkələrin sərhəd keçid məntəqələrini və ya xudda həmin ölkələrə girişi Mehriban Əliyeva kontrol edə bilmir və İlham Əliyev də xarici də kontrol edə bilmir. Öz ailəsini, özünə kontrol edə bilməyən, sahib çıxa bilməyən İlham Əliyev ölkəyə necə sahib çıxacaq? Ona görə də ölkə avtoplotdadır, öz-özünə gedir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.